Rəssamlıq insanlıq tarixinin ən qədim sənətlərindən biridir. Ta qədimdən insanlar daşlara, ağaclara, qayalara, ovladıqları heyvanları, ritualları minimal texnika ilə əks etdirə biliblər. Ölkəmizdə də bu anlamda Qobustan qaya üstü rəsimlər çox qiymətli nümunə sayılır. Bu qədər məşhur olan rəssamlığın həm öz əsərləri ilə, həm öz texnikası ilə, həm də çalxantılı həyat tərzi ilə diqqətləri öz üzərinə çəkən bir nümayəndəsi haqqında danışacağıq bugün sizlərə. Söhbət çox qısa olsa da rəngarəng həyat sürən rəssamdan, Caravaggio-dan gedir. Tam adı Michelangelo Merisi olan bu şəxs 1571-ci ildə Milanda dünyaya göz açıb. Çox kiçik yaşlarda o və ailəsi həmin dövr İtaliyasında çox məşhur olan vəba xəstəliyi səbəbiylə tezliklə Milandan köçməli olur və yeni ünvalları Milanın yaxın ərazilərindən sayılan Caravaggio qəsəbəsi olur. Bu qəsəbəyə köçüşdən sonra bizim qəhrəmanımız atasını və babasını eyni gün vəba səbəbindən itirir və həmin hadisə baş verərkən tarixlər 1577-ci ili göstərir. Fərqli mənbələrdə eyni zamanda bu şəxsin həyatı ilə bağlı tarixlərdə siz fərqliliklər görə bilərsiniz. Daha sonra anasının təkidi ilə iş axtarışına çıxır. Onun ilk işi Simone Petrzano'nun yanında şəhid kimi işləməsi olur. Və bu dönəmdə həmin yeniyetmə əsasən Leonardo da Vinci'nin əsərlərindən, xüsusilə də sonuncu şam yeməyi tablosundan yetərincə təsirlənir. Təbii ki, böyük ustalardan bəhrələnmə onun gələcəkdə sırf özünə məxsus bir üslub yaratmasının qarşısını ala bilmir. 1588-ci ilə qədər burada çalışan 17 yaşlı gənc həmin ildə Romaya gedir. Burada o, əsas etibarilə kilsələrdə çalışır və dini rəsimləri köçürmədə yardımçı olur. İlk peşəkar və müstəqil portreti 1592-ci ildə Romada yaşadığı dönəmə təsadüf edir. Xəstə Vak və Meyvə Səbətli Oğlan əsərləri rəssamın Roma dönəminə təsadüf edir. Həm bu əsərlərində, həm də gələcək həyatını rəsm edəcəyi bir çox tabloda rəssam yaxın dostu və bəzi mənbələrdə sevgilisi olduğu bilinən Mario Minitidən model kimi istifadə edir. Caravaggio'nun homoseksual olması ehtimalı hər nə qədər dost təsdiqini tam şəkildə tapmasa da bu, heç də uzaq ehtimal sayıla bilməz. O, xarakterizdə tez əsəbləşən və əsərini qətiyyən ram edə bilməyən bir insan idi. Romaya gəlişi elə məhz bu səbəbdən baş vermişdi. Böyüdüyü Caravaggio qəsəbəsində bir davaya qarışmışdı. Romada olduğu dönəmdə tarixdə heç də durğun olduğu dövr kimi yadda qalmır. Daim davalara qarışan, qumarbazlıqla məşğul olan, eyni zamanda dələduz kimi tanınan bu insan bir müddət sonra Romada çox böyük bir problemlə üzləşir. Bir tenis maçında çox məşhur mafiya başçısı olan Tomassoni-ni öldürməli olur. Buna bəhanə kimi oynadıqları oyun göstərilsə də, əsl səbəb kimi qadın məsələsi ön plana çıxır. Hətta deyilənlərə görə, aralarında mübahisə düşən bu iki mafiya başçısı qılınclarını çəkərək döyüşə başlamazdan əvvəl orada olanlara bir-birlərini öldürməyəcəklərinin sözünü verir. Lakin daha sonra öz əsəblərini cilovlaya bilməyən Caravaggio rəqibinin boğazını kəsərək öldürür. Fikir verdinizsə, danışarkən iki mafiya başçısı ifadəsini işlətdik. Bəli, iki mafiya başçısı. Caravaggio, qaranlıq həyatın ən öndə gedən adamlarından olmaqla bərabər, Bravi adlanan bir cinayətkar qruplaşmanın da lideri idi. Kilsə qadağalarına məhəl qoymayan qruplaşma gecələr küçəyə çıxır və qaranlıq işlərlə məşğul olurdular. Bundan sonra rəssam Neapolu üst tutur və burada onun himayədarı rolunu Kolonna ailəsi üstlənir. 8 ay burada yaşadıqdan sonra Malta'ya üst tutur və burada da Malta zəncavərlərinin lideri olan Vignacourt adlı şəxsə tablolar çəkir. Həm onun qorxmaz, igid xarakterindən, həm də tablolarından təhsillənən lider onu zəncavər elan edir. Lakin 1608-ci ildə burada da dava edən rəssam zəncavərlərdən ikisini yaralayır. Bundan sonra Malta'dan da qaçan rəssam ömrünün qalan hissəsində Malta zəncavərlərinin intiqam hücumlarına məruz qalır. Malta'dan sonraki adresi isə Sicilya olur. Burada da çox önəmli əsərlərə imza atan rəssam daim silahla gəzən, gecə yatarkən belə silahını yaddan çıxarmayan bir insana çevrilir. Çox qısa müddət sonra yenidən himayədar ailənin yanına, Neapola üst tutan rəssam burada Malta zəncavərlərinin hücumuna məruz qalır. Artıq Romada onun ölüm xəbəri gəzdiyi halda Caravaggio bu hücumdan ağır yaralarla amma sağ ayrılır. Artıq uzun müddət idi ki, kilsə ondan üz döndərmişdi. Bir müddət əvvəl sevdikləri rəssamdan biri olan Caravaggio artıq onlar üçün cinayətkardan, Məryəmi fahişə kimi rəsm edən, İsa Məsihin həvalilərini rəsm edərkən evsizlərdən model kimi istifadə edən bir kafir, istənməyən şəxs hesabı olunurdu. Caravaggio ömrünün sonlarında Romaya, kilsənin onu əhv edəcəyi ümidi ilə yola çıxır.
bu işdə ona köməkliyi himayədarları və eyni zamanda sənəti edəcəkdi. Romaya getmək üçün mindiyi gəmidən onu Paolo limanında Roma papası mühafizəçiləri düşürür və həbs edir. Bütün sənət əsərləri, əmlakı isə o gəmidə qalır. Bunun Malta cəngavərlərinin işi olduğu da ehtimallar arasında qüvvətli yer tutur. İki gün həbsdə yatdıqdan sonra Caravaggio azad olur və gəminin olduğu limana doğru 200 km bataqlıq daxilində yol gedir. Onsuz da çox sağlam olmayan rəssam bu hadisələrdən sonra daha da halsızlaşır və 1610-cu ildə 39 yaşında dünyasını dəyişir. Biz onu necə tanıyırıq? Özünə məxsus stil olan barokkonu insanların önünə sərən Caravaggio bu minvalla özündən sonra da bu stildə rəsim çəkən bir çox sənətçi ilham mənbəyi olur. Barokko üslub, həyatdan götürülən qısa bir anın çox qabarıq şəkildə rəsm edilməsidir. Burada obrazların fizyonomiyasından tutmuş, sifətlərindəki ən xırda mimikaya qədər hər şey çox açıq şəkildə təsvir olunur. Bəzi mənbələrdə bu tərzin Renesans dövrünün ənənəvi tərzinə qarşı yarandığı belə vurğulanır. Göründüyü kimi həyatını küçədə, davalarda, döyüşlərdə, qumar masalarında keçirən Caravaggio kimi birisinin öz xarakterinə, coşub daşan və onu daim problemin içinə sürüşləyən əsəbiliyinə çox uyğun tərz idi bu. Onun həyatı bir mənalı şəkildə qəbul olunmayacaq tərzdə idi. Cinayətkarlığı, keçirdiyi həyat tərzi, cinsi orientasiyası daim müzakirə mövzusu ola bilər. Lakin düşünürük ki, bugün bir-birinin ardınca bu qədər möhtəşəm əsəri özündən sonra miras saxlamasının əsas səbəbi elə onun məhz bu həyat tərzi, bu xarakteri idi. Yoxsa Caravaggio əsla Caravaggio ola bilməzdi. Dəyərli izləyicilərimizdən isə xahişimiz odur ki, rəssamın əsas etibarilə tablolarını incələsinlər. Onsuz da onun həyatını mühakimə edənlər həmişə tapılacaq. Sağ olun, salamat qalın. Növbəti videolarda görüşənədək.